Azərbaycan mədəniyyətinə ağır itki üz verib. Reportun xəbərinə görə, milli musiqi sənətinin tanınmış nümayəndələrindən biri, xalq artisti, prezident təqaüdçüsü Teymur Ağaxanov oğlu Mustafaev iyunun 11-də ömrünün 82-ci ilində vəfat edib. Qeyd edək ki, Teymur Mustafaev 1939-cu il aprelin 10-nda Cəllabadda anadan olub O MH fəaliyyətinə 1959-cu ildə başlamış və 60 il ərzində Azərbaycan Dövlət Filarmoniyasında, Az Konsert Birliyində, Azərbaycan Dövlət Televiziya və Radio Verilişləri Şirkətində müğənnî kimi öz sənəti ilə xalqa xidmət edib. Tanınmış sənətçilərimizin ifaçılıq ənənələrini rəyaqətlə qoruyub yaşayan Teymur Mustafaev Eyni zamanda özünə məxsus ifa üslubu ilə milli musiqini, sənətimizi daha da inkişaf ettirib. Görkəmli sənətkar 1982-ci ildə milli mədəniyyətimizin inkişafında uğurlarına görə əməkdar artist, 2005-ci ildə isə xalq artisti fəxri adına layiq görülüb. O prezident təqaüdçüsü idi. Tanınmış musiqiçi, gözəl insan Teymur Ağaxan oğlu Mustafayevin əziz xatirəsi onu tanıyanların, həmkarlarının qəlbində əbədi yaşayacaqdır. Allah rəhmət eləsin.